Vibrasiyası sayəsində boyun qan dövranınızı yaxşılaşdırıb təzyiqinizi nizama salacaq. Gördüyünüz aparat mini ev həkimi adlanır. İşokan cihazı rəsmi sertifikatları və xüsusi qablaşması ilə birlikdə çatdırılma olunacaq. Aparatın 5 fərqli funksiyası var. Bu gördüyünüz aparat dünyada 8 dəfə qızıl medala layiq görülmüş bir aparatdır. Çünki niyə? Bax, içərisində gördüyünüz infraqırmızı şüalar dəriyə təmas etdiyi üçün qan dolaşımını sürətləndirir. Baş ağrıları, boyun, çiyin ağrıları, boyun duzlaşması, lordoz, kifoz kimi problemlərin yaranmasının qarşısını alır. Əllərdə, qollarda keylik, uyuşma, qan dövranı pozğunluğu varsa, alın bu aparatı. Desəz ki, mən bunu istifadə eləməyə vaxtım yoxdur. Mini sumkası var. Bax, bu aparatı beləcə qablaşdırırsınız. Qoyursunuz bu paketinin içərisinə, atırsınız sumkanıza, daimi üzərinizdə olur.